Deputatlar oğul, indi varlı adamlar seçilir. Öz varını saxlamaq üçün. Toxunulmazlıq eləyirlər. Onun üçün onların nə çoxunun, mən demirəm, elə orada yaxşı deputatlar da var, xalqını sevən deputatlar da var. Adil Əliyev var, nə olsun da hökumətin yaxına, o qədər istəyirlər, o qədər insana yaxındır ki, o qədər onun işçilərinə yaxındır ki, nətəri. Mən tələbəm olub, bilirsiniz, qız Toğustan seçilən Qənirə Paşayeva. Orada onun ofisi var, Toğusta. Orada bir adam da oturur. Rayonun, kəndinin, ayrı-ayrı kəndinin ayrı-ayrı problemləri var. Birində qaz yoxdur, birində su yoxdur oğul, birində körpü lazımdır saldırmaq. Bunun imkanı var körpü salsın? Bu sözü deməlidir körpü salan nazirə. Nazir bundan deputatdan qorxmalıdır. Və bu yazır ki, Zapros yazır ki, mənə de görüm körpü lazımdır, millət əziyyət çəkir orada. Millətin sözünü dövlətə deməlidir o. Demirlər heçəsi. Ağzına sualıqlar. Elə deputat var. 25 ildir seçilib. 5 dəfə seçilib oğul. Yapda bəyəm, bu 60-70 adamdan başqa adam yoxdur. Sənin deməli kadrın yoxdur. Mənim kadrıma bax, qardaşım. 5-ci mi 6-cı sınıfda keçilir Rum rəqəmi. 20-ci əsrə XX əsr deyirlər. Bunlar kadr olar oğul. Olar mı kadr? 2020-yə 20-20 deyir ha bu. Belə kadr mı olur ha? Bu nə kadr seçməkdir bu? Bunlar biyabırçılığa aparır. Öncə kim nədir? O, Sovet dövlətini bəyənmirdi. Sovet dövlətində Üzeyir Hacıbəyev kimi, o hələ Çar Rusiyası dövründə də elə bilmədiklə Üzeyir Hacıbəyev o musiqisinə görə irəliyib oğul. Üzeyir Hacıbəyevun sən bir onun feletonlarına baxasan, gör nə yazır. Nələr yazır. Üzeyir Hacıbəyev, Tofiq Quliyev, Cahangir Cahangirov, Kara Karayev, Fikrət Əmirov, nə bilim kimlərin o dövrün, Sovet dövrətinin nələrdi bunlar? Kompozitorlardı. Mənim bu müstəqillik ilində ortalığa çıxan kimdir? Seyid Cahandır. Həm şiir yazır şairdir, həm kompozitordur, həm nə bilim, bilir, bir də kimdir? Telli Borçalı. Bu mənim ziyalımdır. Kim özünü bəyənirsə, kim özündən müştəriksə, müştəhitsə, kim özünə tənqidi yanaşmırsa, o adam dəlidir o. O adam psixopatdır. O adam şizofrenikdir. Egosu var, məndən yoxdur. Bu MSK var, məsəl üçün, Məzahir Pənahov. Sən professorsan, Məzahir Pənahov. Mən sənin yerinə utanıram, Məzahir Pənahov. Bu millətə nə haqqı, nə inirsən sən? O seçki məntəqəsindən ikisini üçün ləğv edir, keçdi. Ondan birini ləğv edir, bundan birini. Kimin gün, mənim alladırsan ha sən? Sən mənə allada bilərsən ha? Kimə nömrə gəlirsən sən? Ayıbdır, Azərbaycan professorasına ayıbdır bu işlər. Bu yalanlar, bu saxtakarlıq, haradan oldu bu. Məzahiri harada görsəm deyəcəm. Deyəcəm, professora adına sən layiq deyilsən. Sən yalan danışsan. Sən bu milləti allattın. Niyə Məzahiri tərəf deyilsin ki, qardır? Total Zadolov mən deyirəm. Burada hamısı total Zadolov. Tutursunuz məni tutun və mən istifa verirəm. Hamısı ləğv olunmalıdır. Bir kəlmədə də çıx oradan da kişi sən bir elə girəndə.